qərib, ruhsuz, avara, səsküylü küçə, tək otaqlı ev, bir sözlə bu dünya, bu ölkə, bu şəhər içimi didir. Hüzünlüdür günəşin qürubu, sıxılıram. Gecələr beynimdə aç köpəklər ulaşır, ümidim, təsəllim səhər. Günəşin işıqlandırdığı hər yerdə kədər, hər səhər içimi didir. Hər şeyi tərsinə döndər, darxıram. Adamlar, maşınlar, binalar, iş yerim, yatağım, paltarım, üzümə gülən tanışlar, fahişələr, ümitsiz, arsızsız dostlarım, metro çıxışlarındakı dilənçilər, küçə süpürən qadınlar, onlar, hamının, hər kəsin üzündə kədər, darxıram. Mənim üçün zaman dayanıb, məni tərk etdiyim vaxtı göstərir evimdəki bütün saatlar. Pəncərəmdən içəri soxulur payız, adını pıçıldayır külək, səni yamsılayır yağışlar. İndi yanımda olsan, bir çay dəmləyərdim, içərdik. Bu soyuq otaqda birlikdə üşüyərdim. Nə olar, vaxt elə bir təhər, darxıram. Səhər yenicə açılıb, sərxoşam, bir viski şüşəsinin dibində gecələmişəm. Bütün sakinlərinin tərk etdiyi qəza vəziyyətində olan ev kimi bomboşam. Səni düşünmüşəm. Mənə hərdən xatırla, yada sal, adımı çək. Bilirəm, mənə əcəlim deyil, sənsizliyi öldürəcək. Heç olmasa, bu yağışlı havalarda mənə bir mesaj göndər. Sən axı bilmirsən, üzündən iraq, it kimi darıxmaq nə təhər olur. Sən axı bilmirsən, sənin yoxluğun hamıdan, hər şeydən beş bətər olur. Sən axı bilmirsən, əlim qurusun, sənə açmadığım zəng zəhər olur. Günəş zəhər olur, gün zəhər olur, yağış zəhər olur, yol zəhər olur. Bir qurtu maraqla, bir siqaretlə gecələr uzanır, ta zəhər olur. Sən axı bilmirsən, haradan biləsən, üzündən iraq, it kimi darıxmaq nə təhər olur.